Biz hekim terapist Zakir Guliyev'i stüdyoya davet ederek buyurun. Zakir Bey, eyni sualı sizə də ünvanlayacağım ki, autoimmün xəstəliklər hansılardır? Gəlin bu barədə biraz məlumatı verək, daha sonra davam edək. Buyurun. Autoimmün xəstəlik arasında aparılmış araşdırmalar göstərir ki, yəni bir çox xəstəliyin kökündə autoimmün xəstəliklər durur ki, autoimmün xəstəliklər nədir? Bədənimizin özünə qarşı açdığı bir müharibədir. Kobudca bunu belə deyə bilərik ki, bədənimiz öz hüceyrələrini, öz toxumlarını düşmən qəbul edir və öz hüceyrələrinə qarşı müharibə elan edir. Yəni biz yıxılırıq. Hər hansı sümümüzün, oynaq hissəmiz zədələnib. Bunun nəticəsi olaraq artrit xəstəliyi əmələ gələ bilərmi bizdə? Yəni, buradakı reumatoid artritin hər hansı bir zədələnmədən və yaxud da bir qırıqdan çıxdıqdan sonra yaranma ehtimal o qədər yüksək səviyyədə deyil. Stres faktorlarının təsirindən, qırılma və yaxud da əzilmədən nəticəsində reumatoid artritin üzə çıxma ehtimalı var, bəli. Amma burada hər hansı bir travmadan sonra yaranan artrit daha çox reumatoid artrit deyil, septik artrit ola bilər ki, buradakı hər hansı bir o prosesdə reaktiv artrit ola bilər bu. İnfeksiyanın qoşulması nəticəsində baş verə bilər. Bir insana gəlir, reumatoid artrit varsa, və yaxud da bunun klinikası gizlin gedirsə, aşkar şəkildə getmirsə, bir müddən sonra onun hər hansı travma, stres faktorundan ortaya çıxması ola bilər. Reumatoid artrit xəstəliyi hansı orqanlara zərər verə bilər? Reumatoid artrit sadəcə artritlər tutan bir xəstəlik deyil. Yəni, reumatoid artrit bədəndəki hər bir üzvə təsir edə bilən bir xəstəlikdir. Ona görə də hal-hazırda dünyada reumatoid artrit bir çox ölümün və bir çox əlilliyin əsas səbəblərindən biri olaraq qəbul olunur. Bunun verdiyi yan təsirlər, dediyimiz kimi, ürəyin ritminə ciddi şəkildə təsir edə bilər, ürək qapaqlarına mənfi təsirlərini göstərə bilər, eyni zamanda gözdə bir çox xəstəliklərin ortaya çıxmasına da birbaşa səbəb ola bilər. Bundan başqa böyrək sistemidir, bizim qan yaranma sistemimiz qandır, hematolojik olaraq da qan hüceyrələrinə də öz mənfi təsirlərini göstərə bilər. Ona görə də reumatoid artrit xəstəliyi diaqnoz qoyulduğu anda bəlkə də ilk vaxtlarda simptomlar çox özünü ciddi şəkildə göstərməyə bilər. Zamanla bu xəstəlik daha da agresivləşib, daha da ciddi səviyyəyə gəldiyində isə artıq o zaman bir çox sistemin prosesə qoşulması ola bilər ki, bunların içərisində ən böyük sistemlərindən biri ağciyər sistemidir ki, tənəffüs sistemimizdir və həqiqətən də insanlar bir müddətdən sonra nəfəs almaqda belə ciddi şəkildə əziyyət çəkirlər. Ona görə də reumatoid artrit diaqnozu qoyulanda andan etibarən bu xəstəliyi ciddi şəkildə qəbul edib və müalicələrə başlamaq lazımdır ki, çünki artıq ağırlaşmalar ortaya çıxdıqdan sonra bir çox proses isə geri dönüşümü demək olar ki, çox-çox zəifdir. Ona görə vaxtında diaqnoz, vaxtında müalicə bu ağırlaşmaların qarşısını almaq üçün mütləq vacibdir. Ümumiyyətlə, bu ağrı necə hiss olunur? Yəni, insanlar necə bilsinlər ki, onlar bu xəstəlikdən əziyyət çəkirlər? Yəni, burada əslində bu ağrıların özünün hər bir xəstəlikdə, dediyimiz kimi, reumatoid artritin hər bir tipində fərqli şəkil özünü göstərə bilər. Amma əsas burada xarakterik ağrılar nədir? Xəstələrin səhər-səhər oyandıqlarında bədən tutuqluğu dediyimiz bir tutuqluq hissi ola bilər. Oynaqlarda şişkinlik, oynaqlarda qızartı. Yəni, biz bunu bəzən görürük ki, xəstə bizə müraciət edir, deyir ki, mənim oynaqlarım ağrıyır. Yəni, hər oynaq ağrısı dediyimizdə xəstədə artrit olacaq deyə bir şey yoxdur. Yəni, bunu anlamamız üçün ən gözəli xəstəyə müayənə eləmək, xəstəyə toxunmaqdır. Yəni, bəzən sadəcə D vitamin çatışmazlığı, sadəcə qalxına bənzər vəzi çatışmazlığı, hipotiroz özü belə bizim oynaqlarımızda kəskin ağrılara səbəb ola bilər. Amma bu artralgidir. Artrit zamanı isə artıq bu zaman oynaqlarımızdan D vitamin çatışmazlığında və yaxud da hipotiroz zamanı oynaqlara qızartı olmaz, oynaqların ciddi şəkildə şişkinliyi olmaz, oynaqlardakı temperatur artışı olmaz. Əgər yox, biz bunları görürüksə, xəstədə demək var ki, artrit var və bu zamanda sadəcə reumatoid artrit deyil, digər bütün reumatizmal xəstəlikləri, yəni artrit səbəb olan digər bütün reumatizmal xəstəlikləri araşdırmaqda fayda var. Xəstəliklərdən danışırıq. Mənə çox maraqlıdır ki, bu xəstəliklərin bir-birilə əlaqəsi varmı? Ümumiyyətlə, bir xəstəlik digərinə səbəb ola bilərmi? Ümumiyyətlə, aparılmış araşdırmalar onu göstərir ki, yəni bir xəstədə autoimmün hər hansısa bir xəstəlik aşkarladığımız anda digər sistemin autoimmün xəstəlikləri də mütləq şəkildə araşdırılmalıdır. Misal üçün, bir xəstədə Hashimoto tiroidit, yəni autoimmün tiroidit var. Bu zaman bu xəstədə tip 1 şəkərli diabet açısından araşdırılmalıdır və yaxud da digər reumatizmal xəstəliklər açısından bu xəstələr araşdırılmalıdır. Çünki bunların bir-birindən sıx əlaqəsi var. Bəzən biz bir sistemə, misalən xəstə gəldi, hər hansı bir autoimmün artrit, autoimmün reumatizmal bir xəstəlik var. Biz sadəcə ona odaqlansaq, onun müalicəsindən odaqlansaq, digər sistemlərdəki autoimmün xəstəlikləri
biz göz ardı etmiş olarak. Ona göre de mütləq şəkildə bir autoimmün xəstəlik olduğunda digər autoimmün xəstəlikləri araşdırmaqda fayda var. Çünki biz bir reumatizma xəstəliyi və ya bir autoimmün xəstəliyi müalicə verdiyimizdə digərlərini göz ardı etsək, bu zaman bizim edəcəyimiz müalicə demək olar ki, effektsiz qalır və yaxud da bir sistem həqiqətən də müalicəyə tabi olarkən digər sistemlərdə bəzən problemlər yaranır. Hətta bəzən biz bunu görürük ki, məsələn, xəstədə hər hansı bir autoimmün xəstəlik var, biz onu müalicə edirik, xəstədə başqa bir simptom ortaya çıxır. Bunu düşünürük ki, axı bu xəstəlikdə bu simptom olmazdı. Amma o zaman biz baxdığımızda, araşdırdığımızda görürük ki, həqiqətən xəstədə bərabər zamanlı, eyni zamanda xəstədə başqa bir autoimmün xəstəlik var. Ona görə də autoimmün xəstəliklər əslində hal-hazırda bütün bəşəriyyətdə, dünyada demək olar ki, bütün xəstəliklərin kökündə autoimmün bir prosesin durma ehtimalı var ki, və yeni bunun üçün nəzəriyyələr, yeni bir son çalışmalar bunu göstərir. Çünki müalicələrin gedişatını, müalicənin bir sonraki etabını, ağırlaşmaların dərəcəsini bu bizə təyin eləmək olur. Bu autoimmün xəstəlikləri qrupunun biz autoimmün tiroiddən bəhs etdik, reumatoid artritdən bəhs etdik. Hipotiroz endokrin xəstəlikdir. Yəni qalxan bənzər vəzin funksional çatışmazlığıdır. Bunun da əlaqəsi nədir? Çünki bu haqda fikir söylənildi əslində. Yəni bildiyiniz kimi autoimmün dünyada tiroid qalxanda bənzər və xəstəlikləri içərisində dünyada ən çox rast gəlinən xəstə Hashimoto tiroiditdir ki, Hashimoto tiroidi əslində bir autoimmün bir tiroiditdir. Yəni bu zaman qalxanda bənzər vəzi hüceyrələrini bədənimiz yad hüceyrə olaraq qəbul olunur və bunun fonunda hipotiroz yaranır. Bundan sonra artıq bəli hipotiroz yaranır. İlk etaplarda Hashimoto tiroidində ilk etaplarda hipertiroz yaranırkən, sonrakı etaplardakı orada ki destruksiyanın daha da artması, daha da toxumaların bərbad hala gəlməsi, bir sonraki etapda isə hipotiroza, qalxanda bənzər vəzinin işinin görünməsinə gətirib çıxarda bilər ki, ona görə də əgər bir xəstədə Hashimoto tiroiditi varsa, bunun üçün xüsusi testlərimiz var. Anti-TK və anti-TPO. Bu analizləri mütəmadi olaraq biz izləyirik. O Hashimoto tiroiditinə hal-hazırda hər hansı müalicəyə ehtiyac var, müalicəyə ehtiyac yoxdur. Yəni bütün dünyada bunu qəbul edir ki, Hashimoto tiroiditi varsa sadəcə olaraq hormonal disbalans yaranana qədər sadəcə təqib edin. Hormonal disbalans yarandan sonra isə müalicəyə başla. Bəzən biz bunu görürük ki, xəstədə Hashimoto tiroiditi var, xəstəyə müalicə başlanı var. Yəni burada sadəcə olaraq əksik olan hormonları, məsələn, D vitamin çatışmazlığı var, yerinə qoymaq daha önəmlidir. Burada nəyi differensiasiya etmək istərdim? Hashimoto tiroiditi yoxdur. Amma hipotiroz var, başqa bir səbəbdən var. Əməliyyat sonrasıdır və yaxud da yaranmış olan orada bir orqanik dəyişiklik var və yaxud da ki, endokrin ikincili qoşulmuş bir proses var. Burada da yenə eyni bir proses başlaya bilərmi? Autoimmün prosesmi? Bəli. Xeyr, o pozisiya mümkün deyil. Yəni bir risk faktoru daşımır. Risk faktoru daşımır. Çünki burada autoimmün Hashimoto öz başqa bir yerin autoimmün bir prosesdir, amma əgər xəstədə dediyiniz kimi tiroidektomiya sonrası hipotiroid yaranırsa, yəni bu zaman hər hansı bir autoimmün riskimiz yoxdur. Bu sadəcə olaraq qalxanda bənzər vəzinin çıxarılmasından sonra hormonun yerinə qoyulması gərəkir. Yəni burada hər hansı autoimmün bir xəstəlik riski bizi gözləmir. Belə burada indi biləcəyik ki, məsələ nə yerdədir? Deməli, yəni bizdə bu reumatizma xəstəliklərdə, yəni reumatik xəstəliklər ən önəmli olan şey nədir? Oynaqlarda olan proseslər. Yəni xəstədə əgər oynaqlarına müayinə edərkən həqiqətən də oynaqlarında şişkinlik varmı, qızartı varmı, ağrı varmı, buna biz baxırıq. Məsələn, hal-hazırda sol əl biləyində hər hansı bir kəskin bir artrit simptomlarımız yoxdur. Artrit əlamətlərimiz yoxdur, bəli. Eyni zamanda da digər falangalarına baxdığımızda, oynaqlarımıza baxdığımızda burada da hər hansı bir kəskin bir artrit simptomları görsənmir. Amma ağrıyır. Tamam. Əlim yoxdur. Bəs ağrı nədən ola bilər? Onu deyəcəm. Birinci növbədə terapevtlərə müraciət edirlər və terapevtlər hələ də sonra yönləndirirlər. Reumatoloqlar. Bütün dünyada əslində bu proses bu şəkildə olur. Olmalıdır. Ayağımı yerə qoyanda elə qorxuram ki, bu saat ayaqlarım sınıb düşər. Amma sonra dizlərinizdə narahatçılığınız var mı? Bir də çəkinizi azaltsanız, məncə yəni sanki bəli, burada daha çox daha yaxşı olur. Osteoartrit kimi görsənir. Yəni çox mən bir reumatizma, bir analizi görmədim. Çünki oynaqlarımız tam normaldır, amma bəzən dediyimiz kimi proses hal-hazırda sönmüş də ola bilər. Yəni aldığı müalicələr alıb xanım, hansı müalicələr aldığını bilmirik. Ola bilsin ki, oradakı prosesi söndürücü iltihab əleyhinə və yaxud da xəstəyini sakitləşdirici müalicələr alıbdır. Ona görə də hal-hazırda artrit simptomlarımız yoxdur. Ona görə də aldığı müalicə bizim üçün burada önəmlidir və bir də olunmuş analizlər bizə burada mütləq vacibdir. Təkrar vurğulayıram. Burada yaş faktorunun olması istər-istəməz bir çox xəstəlikləri göstərə bilər. Burada D vitamin çatışmazlığı özü bilər.
bu simptomları gətirib çıxarda bilər. Qalxına bənzər vəzi xəstəlikləri, hipotiroz bu simptomları gətirib çıxarda bilər. Mən istəyirəm ümumiyyətlə bu artrit xəstəliyində zərərli vərdişlərin rolu bundan danışaq. Yəni burada reumatizmal xəstəliklərdə, yəni reumatoloji xəstəliklərdə vərdişlər var ki, xüsusən də tütün istifadəsi, alkoqolun istifadəsi, bunlar və yaxud da qidalanma tərzinə doğru şəkildə əməl olunmaması bir çox reumatoloji xəstəliklərin şiddətlənməsinə bilavasitə təsir göstərir. Məsəl üçün burada biz bir xəstəlikdən bəhs edə bilərik, podaqra. Yəni podaqra xəstəliyi, yəni qut xəstəliyi birbaşa demək olar ki, yemək ilə qidalanma ilə əlaqə olan bir xəstəlikdir. Hətta bəzən biz bunu görürük ki, xəstə heç bir dərman qəbul etmədən, sadəcə qidalanmasından nəzarət eləyərək bu xəstəliyin kəskinləşməsinin qarşısını maksimum dərəcədə azalda bilir. Ona görə də bəli, reumatizmal xəstəliklərdə, reumatoloji xəstəliklərdə bu qidalanma çox-çox vacibdir. Eyni zamanda tütün istifadəsi, alkoqolun qəbulu da bir çox xəstəlikdə olduğu kimi reumatoloji xəstəliklərdə də xəstəliklərin kəskinləşməsinə, ayrılmasına gətirib çıxarda bilər. Ona görə də biz bu xəstələrə müalicə başlamamışdan öncə mütləq şəkildə bəzi tövsiyələrimiz olur ki, yəni bu tövsiyələrin çərçivəsində tütün məhsullarının, alkoqolların, spirtitkilərin qəbul edilməməsi və qidalanma balansının maksimum dərəcədə qorunması vacibdir.